Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Xoş gördük sizi. Artıq saatlarımız 21:45-i göstərir. Bu isə o deməkdir ki, Kanal S-in efirində xəyal ilə axşam söhbətinin zamanıdır. Bəli, məkanımız həmin məkandır. Odur ki, zamanınızı, vaxtınızı ən mükəmməl dəyərləndirən tamaşaçıların gözü Kanal S-də olsun. Bəli, musiqi dolu dünyamızla evlərinizə qonaq gəlmişik. Musiqi ruha qidadır. Ruhumuzun da sözün əsl mənasında qidalanmağa ehtiyacı vardır. Etiraf edək, dəhli anlarımızda, xoşbəxt anlarımızda musiqi ən yaxın sirdaşımıza çevrilir. Bəşəriyyətin yeganə ortaq dili musiqidir. Musiqi sözsüz, amma çox dərin mənaları ifadə edir. Bugün də musiqi dolu söhbət, səmimi bir söhbət, çox maraqlı qonaqlar. Bir sözlə, bugün xoş bir ovqat yaradacaq. Elə isə vaxt itirmədən, çox dəyərli bir ifaçı bizimlə bərabərdir. Bu axşam Xəyalə ilə axşam söhbəti verilişinin ilk musiqili qonağı Eldar Ələkbərov öz gözəl ifası ilə buyuracaq. Apart.
təşəkkür edirəm. Bax, komanda olaraq hər kəs sizi alqışlayır. Sənət aləmində çox müğənnilərlə neçə vaxtı görüşürəm, neçə ildir televiziyadayam. Düzdür, bir fasilə verdim, amma qayıtdım. Bu ərəfələrdə, efirdə olmadığım müddətdə məni deyərdim ki, çox parmaq sayılası bir ifaçı axtardı. Onlardan biri də siz idiniz. Mən hər şeyi xatırlayıram. Efirdə olanda hamı səni axtarır. Amma ki, efirdən bir balaca kölgəyə düşdün, heç kəs inciməsin məndən. Ya da düşmürsən. Amma siz məni çox hər zaman dəyər vermişsiniz və soruşmuşsunuz, haradasan, nə iş görürsən xəyalə, bunun özü mənim üçün dünyadır. Bir də siz bu sənətə gələndə çoxları yerindən çox narahat idi. Səmimi deyim sizə, Eldar Ələkbərov ifa edəndə belə məşhur sənətdə olan müğənnilər elə bir ki, yerində dura bilmirdilər. Çünki çox dəyərli səsiniz var və bu səsdə başqa bir səsdir. Sizin səsinizdə heç kim oxşamır. Fərqli bir səsdir. Xəyalə xanım, mən əvvəla sizə təşəkkürümü bildirirəm dəvətiniz üçün. Ömür qısadır, tez gəlib keçir. Allah bizi qananlardan eləsin. Dostluğa layiq olanlardan eləsin. Və mən çox sevə-sevə gəldim. Doğrudan sevə-sevə gəldim. Çünki görkən dağa nə bələşçi. Xəyalə xanımın qəlbi, ruhu, musiqi dünyası mənim borcumdur və inşallah, inşallah həmişə də mən sizin yanınızdayam və səmimi qəlbdən təbrik edirəm. Çox təşəkkür edirəm. Gün o gün olsun bu kanalla bağlı içinizdə, qəlbinizdə nə arzularınız var? Amin inşallah. O arzulara bizi dəvət edəsiniz və inanıram. İnanıram. Mən sizin kollektivi salamlayıram və adını demək istəmirəm, siz özünüz qeyd edəcəksiniz. İndi mənlə bugün burada iştirak edəyəm, mənim uşaqlıq illərimin dostudur. Nə gözəl. Mənim aləvi dostumdur. Bəli. Bu illər keçib, soruşun məndən özündən, deyin ki, Eldar, ondan həyatında yarım dəqiqə incimisən mən, mən deyəcəm, yox. Mənim dostumu dəvət etmişsiniz. Bugün inanıram ki, tamaşalar da darıxmayacaqlar. Çünki çox maraqlı söhbət, maraqlı musiqilər olacaq. Onun üçün sizə təşəkkür çox edirəm. Çox təşəkkür edirəm. Əyləşin, əzizim, əyləşin. Xəyalə ilə axşam söhbətində növbəti bir qonağımı təqdim etməyin vaxtıdır. Bu qonağım bir müddət məndən çox küsmüşdü. Amma incimişdi, amma buna baxmayaraq mənə hər zaman hörməti var. Hara çağırsam gəlir. Amma son zamanlar bu xanım çox məşhur olub. Hansı kanalı açırsan bunu görürsən. Sonra da deyir ki, məndən danışırlar. Demək sən varsan ki, sən yaşayırsan ki, sənin haqqında danışırlar. Söhbət təpədən dırnağa. Sevgi şairəsi olan və sevgi ilə aşıb daşan bir xanım. Cığatel İsa qızı buyuracaq bu səhnəyə. Xoş gəlmişsiniz. Bax, bax, komanda sizi alqışlayır. Kitab mənə təqdim eləməlidir. Mənə borçlu kitabcan. Necəsiniz, nə varlı? Xoş gəldiniz. Canım mənim, xoş gəlmişsiniz. Deməli, gözlərimdən Tanrıya bax. Yəni, qoy, gedin bir qardaşım könlünü alayım, o da küsüftüm. Bax, xəyalə ilə axşam söhbətində. Hörmətli tamaşaçılarımız, Cığatel xanım, nə məsələdir? Bugün mən düşündüm, siz Eldar Ələkbərovun gəlişindən xəbəriniz yox idi. Yox. Yox idi. Səmimi deyirəm. Dedin ki, sürprizim var. Çox daşındım, düşündüm. Nə qədər elədim, demədin. Mən də öz-özümə fikirləşdim ki, bu sürpriz yalnız. İnanırsan, ürəyimdən keçdi. Dedim, mənim üçün sürpriz Eldar ola bilər, mənim əziz qardaşım. Haqlı olaraq məndən inciyibdi. Niyə qəlbinə dəymişsiniz? İnanırsan... İstəki tamaşaçılar... Heç nə yoxdur, hər şey var. İstəki tamaşaçılar... Cığatel xanım səmimi bir xanımdır. Amma operatorlarımız yaxından məni göstərsinlər. Xəyalə ilə axşam söhbətində bugün bəlkə də Kanal S-in efirində çoxları danışacaq bu efirdən. İlk dəfə olaraq, neçə illik dost olan, hər zaman Cığatel xanım hansı efirə çağırırdımsa, söylüyürdü, xəyalə, mənim sənətdə bir qardaşım var, bir dostum var. İndi demirəm, xəyalə bəyəm. Bir deyək, Eldar Ələkbərovdur. Hər zaman efirlərə deyirdi ki, xatırlayıram, onu dəvət edir. İndi də deyirəm, da. İndi də deyirsən. İndi deyirəm, amma yəncəyim sizdən. Səmimi efirdə. Birazdan bütün bu söhbətlərə aydınlıq gələcək. Aydınlıq gətirəcək Cığatel İsa qızı. Tamaşaçıları sağ olun. Aydınlığı bizim əziz qardaşımız verəcək inşallah. Mən də düz gedib elə acıqla qardaşımın yanında oturacaq. Elə sizin acıqınız var. Elə bizim acıqımız var. Amma Eldar müəllim dedi ki, Cığatel xanım orada otursun. Yox, mən demədim. Eldarın ürək kimi ürək var, ona mən bağışdım, qurban olsun. Yaxşı. Bax da, Eldar mənim bu efirdən sonra məncə siz barışmalısınız. Çünki özü artıq hiss edir ki, sizin qəlbinizdə dəyib. O da çox böyük qadındır. Yəni, böyük ürəyə sahibdir. Ola bilər, hamımızın bu həyatda yaşayırıq, müəyyən mənada kiminsə qəlbinə dəyirik. Biz də, yəni, bir dənə səhvsiz ulu tanrıdır. İnsan narazıdır, təbiət razı. Təbiət qaytarır, payızı, yazı. Elərəm
Bağcın gözlerim. Sığatel, heyif ki qayıtmır ömrümüzün yazı, baharda qaydan durnalar kimi. Elə bunun mənasını başa düşsək, Eldar bizim mənim bir qardaş olub ki, mənim onu incitməyə haqqım yoxdur. Necə incitmişəm? Bilirsən, başıma qoy deyəcəm, deyənə, onun sonra açıqlamasında da verərəm. O qədər başım dolaq, qarışıqdır ki, mən diqqət eləyə bilməmişəm Eldara, düz deyir. Haqqıldır mənə. İnsan uman yerdən ki, sıraxa. Haqqı var incitməyə. Amma mənim yaşadığım olaylar, dolaylar bilsə, bilsə ki, mən hansı dolaqlardan keçdim, başıma nələr gəldi, nələr yaşayıram dünəndə, elə bugün də onlar bilsə inciməyəcək. Valla, o qədər, nə bilin, de, o da danışarıq yaxşı. Bəlkə Cilatelisa qızı özünə bəraət qazandırır indi. Hə? Yox Allah haqqı, siz bilmirsinizmi? Mən təsəvvür elə, ömründə bir dəfə rəhmətlik yoldaşım demişdi. Bax, deyəcəm indi ölənləriniz rəhmət, deyəcəm indi o da bir söz olacaq. Bir dəfə demişdi, yaxşı, get, saat 9-da gələrsən məclisdən. Məclisə məni buraxmışdı, demişdi, get saat 9-da gələrsən. O da elə olmuşdu ki, çox yaxşı belə sizi kimi hörmətli insanlar idi. Daha indi mən onlara deyə bilmərəm ki, məclisdən çıxa bilmədim. Qaldım düz saat 11-ə, 2 saat gecikdim. İndi bu da gec gəlib evə, bu məndən sonra gəlib. Bax, öz günahımı deyir, gör, nə, mən nə tər adamam, gör. İndi bu rəhmətlik gəlib, mən də buna tələsim, çay, qol, üzünə də baxmıram. Deyir, nə olub, ölənləriniz rəhmət. Deyir, nə olub. Deyirəm Cəmal, gör indi, bax, mənə deyən var, öyə yıxılmasın, bu səndən sonra gəlib, tənə, bax, bu nəyini deyirsən. Deyirəm Cəmal, sən mənə demişdin, 9-da gələrsən, mən 11-də gəlmişəm. Aha, görürsünüz. Bax, mən öz günahımı da danışan adamam, Allah. Ruhu şad olsun, Cəmal müəllim də ruhu şad olsun. Növbəti bir qonağım, o da bu dostlardan biridir. Hər zaman harada olsam, o insanda bir-birimizi axtarırıq, bir-birimizlə məsləhətləşirik. Çox sevilən bir ifaçıdır, mən ona hər zaman dəyərli səsin sahibi deyirəm. Sahib İbrahimov buyuracaq. Artıq özüm təqdim etdim onu. Gözəl bir ifa ilə buyursun. Xəyalə ilə axşam söhbəti verilişinin qonağı Sahib İbrahimovdur. Kıskanardım öpen zaman yanağını küleyler. Kıskanardım.
saçlarımı ağlarar. İller ötmüş, zaman etmiş, saçlarımı ağlarar. Bez getire yaş döneydim, genç yadımı diyara. Bez getire yaş döneydim, genç yadımı Əzizimiz, sevimlimiz Xəyal xanım. Axşamınız xeyir olsun. Və sizi mən ilk dəfədir bu verilişinizdə oluram. Xəyalə ilə axşam söhbətiniz, bu veriliş uzun ömürlü və uğurlu, bərəkətli olsun inşallah. Çox sağ olun. Və bizi seyr edən çox hörmətli tamaşaçılarımızı salamlayıram. Mənim iki sevdiyim, elmin obamın və bütövlüyü ilə Azərbaycanımızın fəxri olan, Azərbaycan, müasir Azərbaycanımızın Xurşudbanu Natəvanı, Məhsəti Gəncərisi. Mirvari Dilbazisi, Çıxatil xanım, salamlayıram. Və mənim üçün çox dəyərli olan, yaşda da, sənətdə də məndən böyük olan, böyük qardaşım, sözün əsr mənasında adam kimi adam, sənətkar kimi sənətkar olan Eldar Ələkbərov. Çox təşəkkür edirəm. Sahib İbrahimovu da hər kəs tanır. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz və biz başlayaq. Hə, ay Cığatey xanım. Nə başlayaq? Dəhşət işlər olar. Cığatey xanım, bu cür musiqilərdən sonra sevgi qadını deyirəm. Bax, sizin şeirlərinizdə, danışığınızda, yaradıcılığınızda qəribə bir niskil var. Sanki gözlərdən də o bilinir ki, sizdə bir, necə deyim, sevgi qadınısınız, amma bununla yanaşı bir həsrət var, bir acı var. Bu şeylərinizdə də çox tez-tez bilinir və son illər də şükür Allaha, populyar imzarı siyasındasınız. Xəyalə xanım, çox sözü istəyirəm, demək məcburiyyətindəyəm. Bilirsiniz, populyar olmaq olar, tez-tez hər gün çıxmaq olar. Əsas odur ki, bilirsiniz, insan seviləndə o nə qədər çıxsa da az görsənir. Sevgi. Bu günlərə Cığatil xanıma da sevgi çox böyükdür, daha reallıqdır. Sahib İbrahimova da üç yerli dost bir-birini tərifləyir. Eldar müəllim tərəfkarlığı eləyir, ona görə özü bizdən də min qat artıqdır. Tərif deyil, yəni bilirsiniz, indi o duyğulandıran nə müğənnilər ilə də çoxdur, o qədər barmaq sayıdır. Bəli, bəli, elə şairələr də. Elə də şairələr də onun kimi. Ona görə Cığatil xanımın da sahibin də bugün nə qədər referdə olması mənə elə biraz da azdır. Ürəkdən deyirəm. Ürəkdən deyir, siz əlbət ki, siz hər kəsin uğuruna sevinən bir sənətçisiniz. Cığatey xanım, bu cür ifalardan sonra, gözəl bir şeirin zamanıdır, axşam-axşam. Bu cür ifadan sonra, bu nostalji duyğulardan sonra, Eldar dönüb-dönüb məni yenə də xəcalət edir. Deyən bir şeir deyəcəm. Barışın gözlərinə qurban, yaxşı mı? Bu efirdə barışıq olmalıdır. Allah haqqı. Barış, sən neyləm zəci bu oğlanı o qəyə fəndir? Allah haqqı, ay səhər. Elə belə incimək olurdu. Allah öbürsünü saxlasın. İncimək olurdu. Nifrət saat bizdə ola bilməz. Adam umduğu yerdən küsür. Cığatil xanım bizim canımız, ciyərimiz, başımızın tacıdır. Bizim sevimli bacımızdır. O bacılığa, qardaşlığa baxmır. Sənət sənətdir. Mənim üçün birinci insanlıq məfhumu var. Sonra səhniyə çıxanda mənim üçün birinci Eldar müəllim mənim böyük qardaşım, elə oğlum ola bilər. Amma o səhnədə sənət lazımdır. Sənət olanda bu ikisi bir-birinə vəhdətdə olanda daha göz olur. Saş ağarıb, dişimi qalıb, gözlərimdə yaşımı qalıb, quruyubdur didən bəxtim. Haqqın nuru qayəsində, bir el yatır sinəsində, cığateli təşnəsində, yandırıb kül edən bəxtim. Sevdiyim, xətrimə dəymi sən yaman, səndən incimişəm. Məni bağışla. İncidən sən, inciyən mən, küsən mən, səndən incimişəm. Məni bağışla. Cığatil isə qız arxasını öz desin. Bir dost itirmişəm canımdan əziz. Mən onu sevərdim qardaşım kimi. Dərdimə, sərimə şərik olardı. Sirrimi bilərdi sirdaşım kimi. Başı qarlı, quş qar idi, qaf idi.
dostluğumuz her dudakta lafıydı. O elə duruydu, elə safıydı. Gözümden süzülen gözyaşım kimi. Kişiler içinde əsil kişiydi. Bir değildi, bir sayında beş idi. Qədrini bilmədim, qızıl quşuydu. Uçurdum əlimdən öz huşum kimi. Ay nə gözəl, bu şehirdən sonra umuksi son qoyulsun. Yanan çırağ idi, gecə itirdim. Unutdum sayını, neçə itirdim. Cığatel nə zaman, necə itirdim? Qiymətli ziynətim, daş qaşım kimi. Uçurdum əlimdən, öz huşum kimi. Təşəkkür edirəm, təşəkkür edirəm və bütün artıq bu şeir Eldar Ələkbərova yazılıb. Mütləq. Mənim əziz qardaşım sahib, biz gör neçə ilin doğmalarıyıq, bəli, dostlarıyıq. Bəli. Sadəcə bir bölgədən olduğumuz üçün, uşaqlıqda bir yerdə böyüdüyümüz üçün yaxın, Allah bizə o nifrəti nəsib eləməsin. Ana ilə balanın da incikləri olur. Bizdə ancaq incikməkdir. O da nədir? Biraz ola bilsin, nə biraz gec mi zəng olur. Bax belə tamaşaçılar bilirəm ki, tamaşaçılar narahat olar əzim. Deyirlər ki, nəyiniz, elə bir ağır şey olmuyor. Biz həmişə danışmışıq, dərtləşmişik, sevincimizi bölmüşük, kədərimizi bölmüşük. Çoxdan da görüşmürsünüz həm də. Xəyalə ilə axşam söhbətində həm sizi görüşdürdük, həm də sizi barışdırdık. Deməli, bir komanda olaraq. Həmişə zəng eləyərdi, İldar ürək sözlərini deyərdi. Bir dəfə zəng eləyəndə dedim ki, İldar, başına dönüm, indi danışa bilmirəm, sonra zəng eləyəcəm. Zəng elədiniz sonra? Sonra zəng eləməmişəm, bax ondan inciyib mən. Baxın, Xəyalə xanım, mən inciyərdim şəxsən. Mən əzizimiz, gözəl şairəmiz, başım qarışım, sevimli bacımız Cığatel xanımı illər öncə olar tanıyıram. Amma Eldar müəllim mən tanıyıram, haradasa 82-83-cü ildən tanıyıram. Bizim o vaxtı pənirlər evi var idi. Eldar müəllim mənə bir neçə yaş böyükdür. Bu vaxt Eldar müəllim Don Pəniyə Qazaq pionerlər evində oxuyandan sonra Eldar müəllimi apardılar Gəncəyə. Gəncədə Eldar müəllimin iki dənə adı var. Öz elində, obasında, yuxarı Göcəl kəndində, o zonada deyirlər Əbülfət. Əbülfət Əliyev kimi oxudu ona görə. Onu bilmirəm. Gəncədə isə adı Bülbüldür. Bülbül. Adı Bülbüldür. Mən bu 40 ildə Eldar müəllimi heç vaxt dəyişən görmədim. Bir gün idrak sahibinə sormuşlar, zor olan nə demiş ki, insanlar, insanlar, insanlar. Doğrudan insan, insanı sınamaq üçün insana ya bir vəzifə verməlisən, ya biraz da şan şöhrət verməlisən. Nə gözəl sözdür. Əlamdar Mahir, Allah rəhmət eləsin, Qəzəlxan şair deyir, insanı vəsf edir qəzəllə. Uzundur qəzəl, bir beytini deyirəm. Deyir, nə rütbə, nə mənsəb, səni xoşbəxt edə bilməz, imanı olanlardır fəqət. Bəxtəvər insan. Eldar müəllim hər bir hal ilə içində iman olan bir dəyərli bir qardaşımızdır. İçində iman olan bir sənətkardır. Bu anası ölmüşünə, mən anası ölmüşüm. O qayğını onu görə bilmiş ona görə. Əslində o qədər maraqlı belə başladıq. Belə elə bil ki, sanki bir ssenaridir, amma yəni tamaşaçılar da hiss edir ki... Bu bədahətdən gələn sözlər. Bədahətdən gələn də. Mən sizə deyim, tam səmimidir amma vicdanımda. Azərbaycanda 3 dənə incimeyən, küsməyən adam var, birincisi mənəm. Mən çox nadir hallarda küsərəm. Sadəcə olur da, məsələn, mən Cığatel isə qızının bu günləri irəli getməsinə sevinmərəmsə də, əgər doğrudan, içdən, mən bəlkə də bu ömrümü hədər yaşamış olaram Allah qarşısında. Siz ümumiyyətcə dostların uğruna sevinən adamsınız. Bu günlər sahibin inkişafına sevinmirəmsə də, mən necə evladımın qədrini bilərəm, mən necə öz ata yurdumun qədrini bilərəm. Qardaşım, xətrimə dəymisən yaman, səndən incimişəm, məni bağışla. Deyirəm, dünya geniş, ətraf dolu adam çox. Könlümdəsən, könlüm bütöv, gözüm tox. Səndən özgə inciməyə adam yox, səndən incimişəm. Məni başla, bunu mən deyirəm, mən deyirəm bunu. Bunu mən yazmışam. Ay qurban olum, mənim təkcə şiirlə deyil, burada televizora gəldim, gəldim, getdim bu başqa. Mənim o qədər ağır həyat. Bəli, çox keçmə-keçdi çətin. Olub yox ha. Hələ də var. O qədər ağır həyat tərzim var ki. Onu heç kimə mən dillə deyə bilmirəm. Bunu bilmək üçün gərək kimsə gəlsin, bir iki-üç gün bizdə qalsın. Ay can, can. Bacım gəldi, bir iki-üç gün bizdə qaldı. Eldar,
Sən də dəvət edirəm, bacın qurban. Başına dönərəm. Nə olar? Allah sənə heç vaxt o dəvət. Gəl bir ikicə işçə gün bacın. Bizlə onda sahibi qayırmam. Eldar qardaşına eləcə sıraca fikir bölükdə rahatlaşacaqsan, narahat olma. Onsuz da Bəxtiyar Vahabzadə deyir ki, Bəxtiyar şairlik öz həvəsimdir. Şeir üçün ürəyim əsəmətimdir. Dünyadan köçəndə bez də bəsim, dipəyin eylərəm, türün eylərəm, əzzim, nə qədər qarşıq da boş deyib, boş verir bir tərəfindən. Bəxtiyar Vahabzadə deyir, hər gülən üzü sanma Bəxtiyar, hər gülən üzün altında bir kədər var. Siz çox pozitiv deyirsiniz, bəli, gülürsünüz, bəli. Danışırsınız, insanlar sizin qayğılarınızdan bir xəbərdir. Deyir, çoxları bəxtəbər söyləyir sənə, kim bilir çəkirsən, nələr cığat edin. Ormanında min ofçu var silahlı, köksündə ahular mələr cığat edin. Az qatıb qidalan zəhəri aşla, bir dəniz yaranar bu qədər yaşla. Dərdini ox eylə bir səndə tuşla, bəlkə kainatı dələr cığat edin. Hələ bu dünyada görməmiş səfa, taliyin çəkdirdi min cürə cəfa. Atan yox, anan yox, yar da bir vəfa, kim dərdini səndən bölər cığat edin. Nə bilim, bu da mənim şair taliyimdir. Mən o vaxtı təzə, mən 33 yaşında gəldim. Yəni 35 yaşında şükür tam... Nəvələ, əzizim, şükür nəvələrinə, balalarına, amin, ağıllı, Allah saxlasın. Çox dəyərli evlatlarına. Ay, xəyal, sağ ol Eldar, bacın qurban. Demək, o vaxtı yeni Hüseyin Arif Ədəbi Məclisinə addımını qoyanda, Allah ölənlərimizə rəhmət eləsin, o cümlədə böyük şairimizə. Mən ilk dəfə oraya gələndə qorxmuşdum şair olmaqdan. Mən də ilk dəfə gəlmişdim. Rəhmətli Eyvaz Qələmçəli idi orada, bizim şairlər var idi. Bir dənə gənc şair gəldi, cavan oğlan idi. Bir yadımda qalmayıb kimdir, baxırsa indi qoy xatırlasın, məni tapar deyər, mən idim o. Bir şair gəldi, dedilər, bir oxu görək, sən nə yazıbsan, cavan oğlansan. Başladı deməyə ki, mən şair olmaqdan yaman qorxuram. Səməd Vurğunun başına nə gəlib, böyük şairlərimizin Hüseyin Arifin başına nə gəlib, o ədiblərin başına gələnləri şiir dilində sayır-sayır. Müşviqin, Hüseyin Cabidin, Əhməd Cavadın, hamısını bir-bir sayır. Axırda deyir, mən şair olmaqdan yaman qorxuram. Bu söz məni qorxutmuşdu, bəlk qorxutmuşdu. Evdən də zorla icazə almışdım şiirlərimi deməyə, bir müsibətlə. Gəldim evdə, qapımızda bir tut ağacı var idi, o mənim dilək ağacım idi. Arzuları deyirdi sana. Getdim tut ağacının altında durdum, evimiz təzə yanmışdı. Getdim ağacın altında durdum, dedim ki, ay Allah, onsuz da mənim var dövlətimi əlimdən almışsan, sən bilərsən. Onsuz da yerlərdən yerə yıxılmışam, sən bilərsən. Amma bu addımı ki, addımlayıram, məni ki, bu şeiriyyət yoluna çıxardıbsan, onda mənim səndən bir diləyim var. Onda dedim, mənim balalarıma dəymə, mənə ciyar dağı vermə. Nə qədər istəsən kasıplıq ver çəkim. Nə qəribə. Hə. Qəribə. Dedim, əgər bir bəla göndərəcəksənsə, onu mənə kasıplıqla göndər. Elə dəhşət, dəhşət. Dedim, zülümlə yaşayayım, nə versən yükü daşıyacam, amma bunu mənə ciyar dağı göstərmə. Cığatı xan, bəlkə də həyat yolunuz hamar olsaydı. Bu qədər olmayacaqdı. Aha, mən söyləyəcəyəm. Bu qədər olmayacaqdı. Qətiyyən, mən yəni milyonların sevimlisi olmaq asanla kasıflıq olur. İnsanlar var, milyardını xəşdiyər. Qaya görməsə qartal uçarmı? Ovçunu görməsə maral qaçarmı? De, günəş yanmasa şölə saçarmı? Cığatil şeirinin çırağı dərdim. Bu dərdim mənim çırağımdır. Bu gözəl şeirlərində hamısı deyir, hərdən pisli yedin, mənə gözümə yuxu getməsin. Dözüm qürurun qənimi, dözümə yuxu getməsin. Yuxular məni aldadır, yuxuda acı baldadır. Yatsam yuxudan oyadın, gözümə yuxu getməsin. Başımın altında daş qoyun, üstümü örtsəz yaş qoyun. Döşəyimi nimdaş qoyun, gözümə yuxu getməsin. Hərdən pisli yedin mənə, gözümə yuxu getməsin. Dözüm qürurun qənimi, dözümə yuxu getməsin. Və məni yandırmasalar sağ olmuşlar. Və məni incitməsələr. Və məni ağlatmasalar. Bu şiirlər hardan yaranar? Necə olardı yazılardı? Necə yazılardı? Uzun illər Cığatil xanımla görüşə bilmədi. Çox qısa deyəcəm, çox qısa. Mən Rusiyada yaşayırdım. Bir də zəng gəldi. 2003-cü ildə getdim maşından götürdüm. Leyla xanım da balacaydı biraz. Qızı. Hə, gəldik bizə evə. Mənim də ümumiyyətcə, hörmət tamaşaçılar, xəbərim yoxdur ki, Cığatil xanım
artık yazır, yazardı. Qələm əhlidir, heç xəbərim yoxdur. Nəsə ilk şeirini deyəndə mən evdə bir söz demişəm, öz stolumuzda demişəm ki, Sıfatil, əzizim, dəyərli xanım, sən torpağı saniyə şəhər falan kəstərəm, falan kəstərəm. Sən bu silsilədən gəldin, mən səni təbrik edirəm. Alnından döpmüşəm, 2003-cü ildə. Ruh adamıya, mənim daim aşıqdır, Allah ömür versin. Mənim əmim şeir yazıb, yəni Tahir əmimi istəməsin, çox istəyib. Yəni yazıb, biz, bu bəyək sahib qardaşım deyir, Dompiyaner illərindən, o bir misradan mən duydum ki, bu elə-belə gəliş deyil. Mənim ilk kitabımı da Eldar. İlk gəliş elə-belə deyildi. Bəli, elə ilk ilk kitabımı, şeirlər kitabını da Eldar Ələkbər çıxardı. Deyirlər bəxtimi görənlər olub. Deyirlər bəxtimi görənlər. Biz bunu Əbülfət kimi tanıyırdıq. Mənim sahib qardaşım çox düz deyir. Biz bir yerdə oynamışıq, bir yerdə böyümüşük. Qardaşım qarmon çalırdı. Eldar oxuyurdu, mən də oxuyurdum bunları. Ay, nə gözəl. Hə. Sonra mən də daha nə bilim, hərə bir yana düşdüm. Mən ailə qurdum, Özbəkistana getdim. Eldar da oxuyub eləyib, sonra gedib Rusiyada yaşayıb. Sonra bir də mən, qardaşım... Çox uzun illərdən sonra. 23 ildən sonra. 23 mü, 33 mü, bilmirəm. Qardaşımın oğlu zəng elədi. 32. 32 ildən sonra. Qardaşımın oğlu zəng elədi ki, qardaşın gəlibdir, bilirsən mi? Efirdə görürsəm, dedim, qardaşım kimdir? Dedi, Eldar Ələkbərov. Dedim, Eldar kimdir, qurban olum? Mənim elə qardaşım mı var? Dedi, dost, nə tər yəni, Eldar Ələkbərovdan? Bir də elə Eldar efirdə oxuyurdu, mənə zəng elədi. Tez televizora bax, baxanda görəm, bu bizim Əbülfət. Bizim Əbülfət. Elə bizim Əbülfət deyib eləyəcəyimdir. Buyurun. Eldar müəllim haqqında bir söz deyim. Göygöl ansamına gedəndən sonra Eldar müəllim. Bizim Azərbaycanımızın çox sevilən sənətkarı, bunu deməmək günah olar. Aybəniz xanımı salamlayır. Onlar hər ikisi böyük Azərbaycanın dünya şöhrətli maestro Niyazinin dirijorluğu ilə çağdaş Azərbaycanımızın banisi Ulu Öndərin qarşısında Ulu Öndərin adını daşıyan indiki Heydər Əliyev sarayında konsert olub, ifa edib. Oh, oh, oh.
edirəm. Bugün söz danışır, musiqi danışır, ruh danışır, ruh danışır, ürək danışır, sevgi, duyğu danışır. Hər şey bəli. Əyləşək çox gözəl, o qədər gözəl bir tandem yaranıb burada. Söz, musiqi, poeziya, sevgi, duyğu, istək, arzu hamısı bir arada. Üçlük belə verişdə oluruq. Çox azad oluruq. Nadir hallarda. Nadir hallarda. Bugün ona görə biraz gözəlliyi bugün siz yaratmışsınız. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sizin kollektivə Allah var eləsin. Siz ümumiyyətlə Rusiyadan gələndə bura bir çox müğənnilər yerindən çox narahat oldu. Tanınanlar da var idi, sözünü demiş ifaçılar var idi burada, yəni bu sənətdə. Bəlkə o baxımdan ki, çox dəyərli bir səs gəlirdi və bu səs artıq bir coşku yaradırdı insanlarda ki, Eldar Ələkbərov imzası olacaqdı. Mən elə 6 yaşımdan başlamışdım, bayaq elə Çıqatel xanım da dedi, sahib qardaşım da dedi. Eldarın ümumiyyətlə, oxumanda bir böhlük oldu ki, məsələn 100 nəfər oxuyar, hamı da özünə görə sənətkardır. 99 oxuyar, hamı urra deyər, sağ ol deyər, alqış deyər. Çıxar Eldar orada 3 dəqiqə, 5 dəqiqə oxumaq eləyərkən, o 99-un üstündən qara xət çəkər. Bunu mən çəkinmədən şəxslə deyirəm. Oxumamış, oxumuşam, aliməm. Mən dərsimi qeybanədən almışam. Ruhum dərgah ilə zikri səfərbər, qeybanədə sübhanədən almışam. Mən elə varlıyam, savab sərvətim. Mən elə kasıbam, yoxdur nifrətim. Ağıllı dəliyəm, dərsim, ibrətim, bəhlul kimi divanədən almışam. Səslənirəm səsimdəki eşq günü. Doğulandan günüm olub eşq günüm. Anlamışam Füzulinin eşqini. Mən bu dərsi peymanədən almışam. İnləmişəm, inlədincə tar simi. Süsləmişəm avandımı, tərsimi. Cığat eləm, oxumuşam dərsimi. Həyat adlı bərnamədən almışam. Mən bu dərsi qeybanədən almışam. Təşəkkür edirik, təşəkkür. Bir söz də deyim. Xanəndəlik məktəbinin banisi Dahi Cabbar Qayraqdaoğlu. Bütün xanəndələrin dədəsi, babası, atası sayır. Böyük Cabbar Qayraqdaoğlu o sözü Azərbaycan muğam sənətinin sütunlarından biri olan böyük xanəmiyə deyibdir. Deyib, cavan vaxtı onun yanında heyratı oxuyubdur. Deyib, bu səs 250 ildən sonra da gəlməyəcək. Bunu xanəm haqqında deyib, Böyük Cabbar. Bunu görür kim deyib, Böyük Cabbar. Və peşəkar vokal sənətimizin banisi Azərbaycanımızın Enrique Caruzası Dahi Bülbül deyib ki, xan, sənin bu səsin məndə olsa Avropanın ortasında qızıl heykər qoyardım. Görün, de xan kim olub da? Rayona gedən kimi kim məni görür kəndimizdə, Qazaqda, Qıstafada? Hamı xoş söz deyir. Bir də nə istəklər nədir, nə olar? Çıqatil xanımla, sahib İbrahimovla çalışın, birlikdə çıxın, sizi izləyək. Nə qəribədir. Çox. Ay, mən gör nə qədər insan təsəvvür eləmərsiniz, bunu necə gözəl iş görmüş. Qəlbini oxumuşam. Çünki bizim rayon elə belə, maşallah, uzun uzağı yoxdur. Bilirəm, çox geniş xəbərim var, bəli. Yəni, buraya dəvət etmək üçün bəlkə də milyonların sevimlisini daha çox sevildiniz. Çünki məndən istəklər budur, onu demək istəyirdim. Yadıma düşdü, bəli. Çox gözəl, buyurun sahib bəy. Böyük məmnuniyyət. Bir duyu
Ardından bir şehir, şehir. Ayıcı Qatel xanım. Elə yapışmışsan ki, yıxmağa çalışırsan. Elə bil ayağımdan əjdaha timsah tutub. Boğulursan saf suda sənin yerin bataqlıq. Bəsirətin bağlanıb, gözünü günah tutub. İşığın zülmət gecə, unudubsan sabahı. Sən məni sevməyirsən, şeytanın bismillahı. Üzünün nuru gedib ürəyinin Allahı. Ki durət içindəsən, sanki səni ah tutub. Baxışların zəhirmar, gözün ilan yuvası. Qarışqasan başında fil olmaq iddiası. Halına acıyıram, yazıqsan intihası, biraz da qınamıram, hülqumun tamah tutur. Cığatelin varlığı olub sənə dərd qada. Gör, nə günə qalıbsan, özünə bax aynada. Mən qalxdıqca göylərə yellənirsən havada, burax ayaqlarımı, əlimdən Allah tutub. Bırak ayaklarımı, elimden anlat. Alkışlayıram sizi, çok var ol. Çok sağ olun, bunu övmem əzizim. Əziz kardeşim, canım gözüm sahip istedi. Oğlum gözlerinin kurbanı gitme. Alem bilir günahkarım sen oldun. Götür aralıktan bu kanı gitme. Bir loğman elinden şafa istemem. Sensiz cennet olsa sefa istemem. Hak veren dert değil senin hastanem. Getme a derdimin dermanı getme. Oğlum gözlerinden kurbanı getme. Onsuz da gümanı yoktur sabaha. Öldürüm mezunumu batma günaha. İmansız mı geçsin ulu dergaha. Cığatelin dini imanı getme. Geyimə görə sonsuz təşəkkür edirəm. Women Secretary brand geyimlərin bir tək ünvanı. Türkiyədən sifariş olunmuş geyimlər, əziz xanımlarımız, öz zövqünüzə uyğun geyimləri məhz Women Secretary-dən əldə edə bilərsiniz. Hər zaman mənim yanımda olan Natiqə xanım və onun çox gözəl bir komandası Günlara var olsun söyləyirəm. Gözəl geyimləri, bir-birindən zövqlü geyimlər, istər sərbəst, istər ziyafət, istər hər hansı bir yerə getmək istəyirsinizsə, yəqin ki, o zaman geyimdə çətinlik çəkirsiniz. Olur ki, vaxtı itirmədən, vaxtı yubadmadan Women Secretary-ə müraciət edə bilərsiniz. Bəli, aksesuarlarıma görə isə hazırda operatorlarımız yaxından göstərsinlər. Women Secretary-ə bir daha təşəkkür edirəm. Aksesuarlar üçün də Natiqə xanıma dərin minnətdarlığımı bildirirəm. Növbəti təşəkkürüm isə çox sağ olun ki, varsınız Nurmobilya Mebel Evi. Xüsusi olaraq təşəkkür edirəm. Çünki siz bizə hər dəfə gözəl bir mebellər təqdim edirsiniz və belə gözəl mebellərimiz studiyamızı sanki bəzəyir. Bunun üçün Nurmobilya var olasınız. Nurmobilya Mebel Evində çox gözəl bir fürsət var. İndi al, 2 ay sonra ödə kampaniyasından yararlan. İstər 12, istər 18 aylıq kreditlə mebel əldə edin. İndi al, 2 ay sonra ödə kampaniyasından yararlan. Nağd alış zamanı 20-30% endirim var. Tam kart və bir kart da çox önəmlidir. Əlim çatmır yandırım. Orada qalıb lələyim. Məni tərk edib gedib, o bələdçi mələyim. Görsəydim, deyərdim ki, ay mənim simurq quşum, bu sirri öyrət mənə, söylə kimdən soruşum. Mən Həvva da deyildim, mən Adəm də deyildim. Axı nə günah eyləmişdim, dünyaya göndərildim.
Mən sizinlə sağolaşıram, hörmətli televiziya tamaşaçıları. Çox sağ olun ki, bizə baxdınız. Mən sizə söyleyeyim ki, bugün çox xoş oldu mənə. Çünki insanın bir simasından, bir gülüşündən, bir doğğunluğundan, daxili təlabatdan süzülən ifalar və könül xoşluq yaradan şeirlər, özünə nə şeirləri, təpədən dırnağa insanı titrədən, insan coşquyla yaşayır sizin şeirlərinizdə. Çünki Cığatel İsa qızı çox saatlər yazacaq, amma bu dəfə mənə zəng eləməyin. Xahiş edirəm. Bu dəfə mənə zəng eləməyin ki, xəyalə, bu saatlər niyə belə yazır? Siz varsınız, yaşayırsınız Cığatel xanım. Odur ki, saatlər yazsa da belə, bilin ki, Cığatel İsa qızı Eldar Ələkbərovu çox istəyir. Yəni, bu bir verilişdən sonra mən burada nidanı qoyuram ki, Eldar Ələkbərovla onların neçə illik dostluqları, sənət dostluqları, bir bacı-qardaş münasibəti, yəni arzu edirəm bu indən belə də davam etsin və artıq bütün umuküsürlərə son qoyulsun. Saatlar yazsa da cavab verməyin, mən sizə deyirəm. Qoy həyatımızın hər bir günü, hər bir saniyəsi musiqi ilə keçsin, musiqi ilə açılsın. İnşallah ki, biz görüşərik, özünüzə yaxşı baxırsınız. Hər zaman həftənin şənbə bazar günlərində saatlarımız 21:45-i göstərən andan Xəyal Əli axşam söhbəti efirdə olacaq. Elə isə sonluğu Eldar Ələkbərov öz gözəl ifası ilə yekunlaşdıracaq. Buyurun səhv.